sən ol, 9-la rolunu bək tut, ehtiyatlı ol. Biz bərdəllər möhkəm sürürük, toz dumana bürünür o yol bu yol. Gah iki təkər qaldırırıq, gah da ki biz kesirik, abqona sağ sol. Profesional bizdə sürən Ay, salam mələküm, salam mələküm. Ay, nə olur bizi belə xəbərdən. Nətəsən, ay, aqsaqqa. Yaxşı, sizin üçün olsun. Başınıza gəlsin. Tayındır, deyəm. Belə, belə günlər görəsiniz, həmişə. Həlakətin dədəsinin vəziyyəti çox pisdir, çox ağırdır. Uzanıb evdə, ağzından köpük bıraxır. Gözünə pis-pis şeylər görükür. Qulağına səslər gəlir, vat-vatdır. 4-5 dəqiqəyə ölməlidir. Bəs, çox belə pis vəziyyətdədir. Məzələnir sən, aqsaqqal. Yox, nə məzələnmək. Mırt tutursan bizlə. Yox, yox. Nətəriyyənin vəziyyəti pisdə. Keçən dəfə uşaqlar WhatsApp-da video göndəriblər ki, buzu qırıb girir buzun içinə, çimir, oradan çıxır 3 saat saunada oturur. Nədən içirsən, sən? Top kimi kişiydi o. Çöl bu fəlakətin dədəsinin dız kəlləsinə. Gedib girib meşəyə, meşədə harada ən belə zəhərli ilan, kobra ilanı varsa, yapışıb ondan gətirib evə. Zəncirlə bağlayıb onu qapıya ki, güya bu evdə olmayanda ağrısı-mağrısı gələndə ilan onu dişləsin. Gecələr də yatanda ilanı bıraxır məhliyə ki, cüzədən toyuqdan yesin də o da dolansın. İlan da cüzə ilə toyuqla gözü doymayır. Azcaz ilan olur. Axırı nə olur? Dayanda danışıram, məni dincəlsən fikrimlə çıxdır. Azcaz ilan olur, çox belə yeyib sən ilan olur. Gəlib girib gecə evə, görüb fəlakətin dənəsi tsunami kravatda yatıb. Gəlib yaxınlaşıb belə kravata, qalxıb kravata düz bu tsunaminin altdan yapışıb bunun qulaqlarından zəhərləyib bunu. Vay, vay. Çox pis günə qoyub, indi ölüm ayağındadır. Nə danışırsan? Vəziyyəti çox pisdir. Tatilə ucə ölüstən, acından ölürük. Gedək bu yasa, palat qazat quraq, yas aşından yiyək qarnı. Hələ ölməyib, başın xarabdın aşı. Hələ ölməyib, amma vat-vatdır. Ola bilər ölsün. Taksida tələsin, amma fəlakətin xəbəri yoxdur. Ona necəsə, yavaş-yavaş demək lazımdır. Ayə, nə yavaş, ölüb səni, acından ölürəm. Bu nə xəbərdə, bu nə xəbərdə deyəsən, gəl. Mən də deyirəm, toydur, nişandır, ad günüdür. Gör, bizim nəyə çəkdir. Çəlimdir qara əcdaha, ina ha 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 ha. Kirkol temadır aha, ina ha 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 ha. Nəy var müğənnidi, gecə yatanda görür yuxu, gündə bir müğənni çıxır deyən yoxdur, bu nədir axı? 30 manata aranjiman müğənnidir, indi çox, hamı populyar olub daha. Gəlib bir qara əcdaha, inə ha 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 ha. Pirkol temadır aha, inə ha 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 ha. Bizəcim fəlakətin ürəyi çox zəifdir, hər şey ürəyinə salır. Sənin ömrünün sonunda 2-3 saat qalıb. Xahiş edirəm, mənim balam fəlakətə denən ki, qoy o bilsin, sonra məndən inciyərə. Mənə bax, sən bilirsən də, mən ölüdən, meyitdən qorxan adamam ha. Ölümdə bir 15 dəqiqə qalmış, mənə qabağızla dilən ki, mən çıxım gedim, görməyim səni belə. Şirin bax, mən də qorxuna belə. Bu ilan haradan gəldi vurdu səni, bu ilan haradan? Çox həlin ilanı mən meşədən tapmışdım. Gətirdim, boğazından həyətə bağladım ki, mənim düşmənlərimi çalsın. Ay, git! Oraya ilan bağlayalım, oraya qarı vurub da səndə. Mən nədim, soğarın mənim qulağımdan çaldı. Oraya ilan bağlayalım. Ey, deyəsən, telefonum zəh çalır. Oraya da olmalıdı, bax görüm oğlum. Deyim, görüm. Gələdənin son sözlərimi deyim, qoxdanı deyim. Dostlar, mən gedirəm. Eşidirəm. Kim? Gəlirəm. Gəlirəm. Çiniş günə yanındayım, baba. Gəlirəm. Fəlakətin babası Şimşəkdir. Salam sözüm, sənə də salam sözüm. Yaxşı. Bir xahişim də var səndən, oğlum Şirin. Sən belə elə, o telefonunu çıxar, mənim müxtəlif pozlardan şəkilimi çək.
Amma xahiş edirəm, onu mağara vurma. Ay, sunami, ay, sunami dayı. Qəbrin üstə ən yaxşısını. Sən vaxtında niyə foto seyis eləməmsən? Bilmirsən, bu günün üçün, bu şey üçün sənə lazım olacaq. Olmadı ki, çəkərəm, mən çəkirəm. Xahiş edirəm. Bu gündə dayı çəkməyim, hansı günündə çəkirəm? Sağ ol, mənim balam. Qoy, yaxşı çəkər. Allah sənə rəhmət eləsin, sunami dayı. Allah sənə rəhmət eləsin. Gəl, bir iki müddət. İndi ayağımın birini qaldır. Qaldırdım. Qaldırdım, amma niyə qaldırdım bilmirəm. İki əlimi qaldı. Əla elə. Ay, sağ ol. Üç dənə, dörd dənə çəkim üçün. Seçim oradan söyləyəcəm. Sağ ol. Sən özə gəl. Get, mən getdim. Allah sənə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.